Salam dostlar, yenidən mən Smart Customs haqqında məlumat verməyə çalışacağım. Çox suallar ünvanlanır qarışıq məsələlərlə bağlı. Daha aydın şəkildə video çəkməyə çalışacağım. Dostlar, çox adam sual verir ki, biz orada qiymətdə problem yaşayırıq və yaxud da satıcı alıcı yerində problem yaşayırıq, izləmə kodunda problem yaşayırıq və s. İndi onlara ətraflı məlumatlandıracağım sizi onlar haqqında. Bu Smart Customs-a daxil, əgər qeydiyyatdan keçmişsinizsə, daxil olan kimi bu bölmə açılacaq. Birinci ilə sadələşdirilmiş bəyannamə bölməsindən klikləyəcəksiniz. Yeni bəyannamə. Biraz gecikmələr var ona görə. Səbir olaq. Burada mənim ətraflı məlumatım yazılır. PIN kodunuz, adınız, soyadınız. Nömrənizi daxil edirsiniz. Nömrənizə hamısı qeyd olunur, sadəcə olaraq sizin nömrəniz daha qeyd olunmur. Onu qeyd edirsiniz, növbəti düyməsini basırsınız. Bu, izləmə nömrəsi nədir dostlar? Siz hər hansı şirkətlə işləyirsinizsə, məsələn, Mover, StarX, Limak, nə bilim, hər hansısa bir şirkətdirsə, o izləmə kodunu sizə verir. O izləmə kodu ola bilsin, ancaq rəqəmlərdən olsun, ola bilsin, rəqəm və hərflərdən olsun, yəni qarışıq olsun, yəni o problem deyil. Nədirsə, olduğu kimi onu qeyd edirsiniz. O da sizin sipariş verdiyiniz məhsulun üzərində qeyd olunur. Baxın dostlar, burada məsələn 8649 qeyd olunub. Onu götürürsünüz, burada qeyd edirsiniz dostlar. Məsələn, da indi qeyd etdik burada, hər hansısa bir şifrədirsə. Axtarıb tapırsınız, hansı şirkət gətirəcəksə, daşıyıcı kargo şirkəti. Məndə məsələn StarX deyək. Göndərən ölkə haradır? Türkiyədir deyək. Amerikada hər halda satıcı və alış ünvanı nədir dostlar? Bu odur ki, sizə göndərən şirkət hansıdır? Trend yoldan mı sifariş verirsiniz? Flow-dan mı? SY2-dir, nə bilim Zara-dır, de facto-dur. Hardan alırsınızsa, oranı olduğu kimi qeyd edirsiniz. Daha çox trend yoldan hər kəs sifariş verir. Ona görə trend yol yazacağım. Qeyd edirik dostlar. Növbəti düyməsini basırsınız. Burada əlavə edilmiş heç bir mal mövcud deyil. Ona görə əlavə et düyməsini basırsınız. Yəni sizin malınız nədir? Sizin malınız deyək ki, ayaqqabıdır. İndi yenə deyəsən güclənmələr var deyə keçir. Ayaqqabı deyək. Ayaqqabı alt kateqoriyanı seçirsiniz. Yəni ayaqqabı klassikdir, krasovkadır, nə bilim, ev tərliyidir. Hər nədirsə onu qeyd edirsiniz. Sonra dostlar, ən vacib məsələ bu invoice qiyməti bir də daşıma xərci. Nədir? Siz məhsulu sifariş verirsiniz. Deyək ki, bu krasovkanı sifariş verirsiniz 100 TL-yə. 100 TL-ni çevirirsiniz dollara. Bilmirəm, Türk lirəsinin dollar neçədir. Deyək ki, elədi, məsəl üçün belə götürək. Elədi, nə bilim, 30 dollar deyək. 30 dollar bu elədi. 100 TL elədi. Və eyni zamanda dostlar, sizin daşıyıcı şirkətiniz, yəni kargo şirkəti sizi məhsulunuzu Bakıya neçə çatdırır? Bu o vaxt məlum olur ki, sizin məhsul sifariş verirsiniz Türkiyədə, trend yol gətirir, StarX-in Türkiyədəki ambarına daxil olanda onun çəkisi formalaşır. O çəkiyə görə də daşıyıcı şirkət qiymət təyin edir. Yəni bu daşıyıcı şirkət 2 günə, 3 günə o qiyməti təyin edir. Deyək ki, 10 manata da sizin krasovkanız daşıyıcı şirkət tərəfindən gətiriləcək. 10 manatı da çevirirsiniz dollara. Yəni 100 dollar deyək ki, elədi 30 100 TL elədi 30 dollar. 10 manatı da çevirdik, elədi nə bilim 5 dollar. 35 dolları bura qeyd edirsiniz. 35 yazırsınız və burada qeyd edirsiniz ABŞ dollarını. Miqdar nədir? Neçə dənədir? Yəni neçə bağlamadı deyək ki. Bağlama içində neçə məhsul var? Bir dənə deyək ki və ölçü vahidi də odur ki, cütdür, təkdir, kiloqramlandır, qramlandır, hər nədirsə cütdür bizdə. Çünki krasovka cüt gedir də hər halda bilirik. Əlavə et düyməsini basan kimi belə bir düyüm bölmə açılır. Yenidən əlavə etə basırsınız. İndi biraz deyirəm, gecikmələr var deyə. Əlavə et düyməsini basan kimi burada bölmə açılır. Baxın dostlar. Sizin
sifariş verdiyiniz məhsul haqqında artıq siz bəyan etmişsiniz. Gömrük xidmətinə etməmsiniz daha doğrusu. Təsdiq et düyməsini basdıqda artıq bəyan olunacaq. Çox adam da sual verir ki, mən səhv etdim, nə bilim, orada falan şey yazmadım, orada falan şey qeyd etmədim və s. və alaxır. O zaman nə etmək lazımdır? Sil düyməsi var, burada qırmızı qeyd olunur. O sil düyməsini basanda artıq siz bəyənlənmənizi silib yenidən təyin etməlisiniz. Yəni, bəyənlənməni yenidən yaratmalısınız. Çünki başqa cür mümkün deyil. Yəni, orada tüm təsdiq et düyməsini basandan sonra düzəliş də etmək mümkün olmur. Ancaq silib yenidən əlavə bəyənlənmə yaratmaq lazımdır. Yəni, problemli bir şey deyil. O vaxta qədər ki, sizin məhsulunuz gəlib yerli, yəni Azərbaycan gömrüyünə daxil olmayana qədər dəyişmək olar. Yoxsa gömrüyə daxil olursa, onu dəyişmək mümkün olmayacaq. Yəni, bunu əvvəlcədən deyim. Və sizin əgər bir bağlamada bir neçə məhsulunuz varsa, bu əlavə et düyməsini basıb, yenidən ətraflı o digər məhsul haqqında məlumat verib, əlavə bəyanlamı yaratmış olursunuz. Bu qədər dostlar, çox sadədir, diqqətli olmağa çalışın. Yanlışlıqlara yol verməyin ki, problem yaşamayasınız. Çox sağ olun, abunə olmağı unutmayın.